Salamun aleyküm. Dünən bir iki nəfər soruşdu ki, necə edeyim bala quşun yəni yemə düşməyib də, yemişsin. Bunun bir dənə yolu var. O yolu da ki, açırsız qəfəsi. Bax, üç cür simiçqadır. Bu vələmirdir. Vələmir çox verməyin də. Vələmir qarın aça bilir. Qırmızı da ağrıdır. Olduğu yer haradır, bak bura. Ata-anasıdır. Olduğu yer bak buradır. Götürürsünüz, tökürsünüz olduğu yere. Şu, yerliyinə. Töktünüz bak bura. Töktünüz. Sonra bunu yayırsınız. Oraya bura, bu böyle yayırsınız. Düşün, yeme düşmeyini istəyirsinizsə budur. Ya da ki, bunları götürürsünüz, abdenini bir qəfəsə qoyursunuz. Həmin o abdenini qəfəsdə yerliyinə tökürsünüz, yemi, simit qalır. Bunun başqa variantı yoxdur. Onlar yeri dənləyir, balalarda elə bir xasiyyət var, yeri dənləyirlər. Simit qanazada dənləyəcəklər, öyrəşdirirlər yeməyə.